Mən indi hesab edirəm ki, daha doğrusu siyasətçilərin cümləsini oxşadı. Yazmaqdan başqa əlimdən heç bir iş gəlmir. Yəni, yazmaq, yazmaq, yenə də yazmaq. Allah Vladimir İliç Leninə rəhmət eləsin. Yəni, onun sözünü təhrif eləyib deyirəm. Çünki mən ancaq yazanda yaşayıram. Yazmadığım müddətdə ya içki içirəm, ya sigaret çəkirəm, ya tamamilə mənasız işlərlə məşğul olur. Ona görə yazmaqdan ötürü. Yəni, bax, bu yaşımdan sonra ancaq ona görə yaşamaq istəyirəm ki, oturum yazı yazım. Oturum əsər yazım. Və çox istəyirəm ki, gündəlik işə getmək səni yormur. Yəni bunu axmır səni. Gündəlik iş rejimi gedirsən eyni şey. Sözün açığı, hə, elə bir problem var ki, saat 10-da işə get, axşam 6-da işdən çıx. Bu yazı rejimin pozur, yuxu rejimin pozur. Ancaq indi nə edək ki, həm də dolanmaq lazımdır axı. Yəni ən azı evə çörək almaqdan ötürü bunu eləmək lazımdır. Amma mənə elə gəlir ki, artıq həyatımın elə bir dönəmi yaşayıram ki, üzr istəyirəm, məni xilas eləyə biləcək bircə dənə şey var, o da yazıdır, şeirdir. Yəni, yerdə qalan şeylər hamısı boş-boş şeylərdir. Onlardan ümid yol gözləmir. Mən oturub evdə kağızları qabağıma töküb yaz yazanda və yaxud kompüteri yandırıb hansısa bir şey yazını, şeiri redaktə eləyəndə özümü çox xoşbəxt istəyirəm. Hətta arvadımla da o qədər xoşbəxt olmuram. Hətta qızınla da bilmiyorlar? Bəlkə də. Axşam bir də son sual verim. Sənin bu bəzi səni tanıyanlar belə bir fikir söyləyirlər ki, sənin içməyinə falan bağlı ki, Axşın özünü Yeseninə oxşatmaq istəyir ki, həyatı onun kimi yarda qırılsın və belə bir mif qoysun özündən sonra. Bu fikirə münasibətin necədir? Yox, mən özümdən başqa heç kimi oxşatmaq fikrində olmamışam. Sadəcə indi məni Yeseninə kimsə oxşadırsa, nə bilim, Puşkinə kimsə oxşadırsa, Əli Vəliyevə kimsə oxşadırsa, o onun dünyaya münasibətdir, onun ədəbiyyata münasibətdir. Mən Azərbaycan ədəbiyyatında iddiam yalnız bundan ibarətdir ki, yaxşı şeirlər yazın. Vəssalam. Yaxşı yazın. Yaxşı hekayələr yazın. Amma nə Yeseninin roluna girmişəm, ya tutaq ki, Knut Hamsun roluna girmişəm, mənim belə bir iddiam yoxdur. Amma o da mənim üçün çox xoşdur ki, məni Yeseninə bənzədirlər, məni tutaq ki, Puşkinə bənzədirlər. Bu mənim üçün xoşdur. Yəni, mən bunu səmimi şəkildə deyirəm. Bu, yəni, imtina eləmirəm. Bunu bənzədirlərsə, kimsə, hansı oxucu və yaxud tənqidçi bunu eləyirsə, mən bundan imtina eləmirəm. Çünki Yeseninin çox böyük şairdir.
Puşkin çok büyük şairdi. Beni eğer ona benzetirlerse, bu benim için çok hoştu. Ya benzetmediler ki sen özü onlara benzetmeyi istedin. Ama benim öyle bir isteğim, niyetim yoktu. Bir de böyle bir sual vermek isterdim. Necə çok mu yaşamak isterdin ve necə ölmek isterdin? Bunu necə tesevvür edirsen? Sözün açığı çok yaşamak istiyordum. Niye göre? Beynimde ideyalar var ki, yani romana çevrilesi, əsərə çevrilesi ideyalar var. Onları yazmaqdan ötürü çok yaşamak istiyordum. Belə adi hayat yok. O yazılardan ötürü ki, oturup yazacağım olar. Ama kaldı ki, necə yaşamaq? Artık mənim elə bir yaş dövrümdür ki, bundan sonra mən həyat müqəddəratı haqqında düşünmək fikrində deyiləm. Yəni, nəyinisi, necə eləməyəm. Mən sadəcə indi ancaq ona görə yaşamağa can atıram ki, çox yaxın dostlarım, doğmalarım var onların xətrinə. Bir də yazmaq istədiyim yazıların xətrinə. O yazıları mən yazmasam, başqa belki heç kim yazmayacaq. Ama mən o yazıları yazmaq istəyirəm. Yani indi yazırsam nə mane olur? Məsələn, sən ki, roman ideyaları var, falan var. Neyse, yazmağa başlamışsam? Mən artıq bu il 3 kitab nəzərdə tutmuşam. Bir kitabım çıxıb, 147 dənə şeirlər kitabı. Bir kitab hazırdır, hekayelerden ibarət və romanın da, daha doğrusu 7 il ərzində yazdığım kitablardır. Onlar hamısı mənim kompüterimin yaddaşındadır. İndi bir növbəti, yəni bu kitab, yəni ikinci kitabdan sonra üçüncü kitabda da...